Bir neçə gün öncə sosial şəbəkələrdə yırtıcı heyvana qarşı vəhşilik törədilərək öldürülməsi ilə bağlı video görüntülər yayılmışdı və bu da vətəndaşlar arasında böyük müzakirəyə və rezonansa səbəb olmuşdu. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeyn Süyunov bildirib ki, vəhşi heyvana qarşı qəddarlıq göstərərək nümayişikara nə sürətdə sosial şəbəkələrdə video görüntüləri yayan şəxslərin tapılması məqsədi ilə polis əməkdaşları tərəfindən dərhal araşdırma başlanıb. Görülmüş tədbirlərlə bu əməli törədənlərin Sabirabad rayon sakini 20 yaşlı Cəsarət Bayramov və Neftçala rayon sakini 18 yaşlı Kənan Dünyamaliyev olmaları müəyyən edilib və onlar saxlanılıblar. Onlar hadisəni etiraf edərək peşman olduqlarını və həmin tülçünün qarpız sahələrinə ciddi ziyan vurduğunu bildiriblər. Hər iki şəxs barəsində inzibat xətalar məcəlləsinin 274-cü maddəsi ilə protokol tərtib olunub və onların bir də belə hərəkətlərə yol verməməsi üçün ciddi xəbərdarlıq edilib deyə mətbuat xidmətindən bildirilib.